Avatarımızı bağlayacağız işte. Her vaktiniz hayırlı olsun. Hemşe güzel toylarda, hemşe güzel şatlıklarda Allah Hüseyin'imizi hoşbakt eylesin. Hüseyin bizim hamımızın çok istediğimiz adamdır. İlham Emin imkan verir. İlham Emin öpürüm seni, bağırma basıram. Allah sehetkarlığa can sağlığı versin. Sizler sağ olun, var olun. Korkmaz mı? Allah size ömrü versin. Bağışlayın da ben sizin yanımızda mikrofon götürüm. Bu ancak kiçiliydi ya, başka hiç ne diyor. Yani ki sizler biz... Mən şəxsən mikrofon tutmağı sözləri baxıb öyrənmişəm. Allah sözləri var eləsin. Sən etkarlığımız var olsun. Da maşallah elə hamıyla öpüşüb görüşürük. Bir-bir daha adlandırmırıq. Hörsan kəndimiz var olsun xaloğlu. Allah canımız sağ eləsin. Kənd cəmatımız var olsun. Elə bütün kəndlərimiz var olsun. Allah bizdə daimə mehriban eləsin. Həzi öpürəm səni, bağlıma basıram. Həzi bir yavdan yetim bizə nə qədər öpürsən. Ya Allah. Kətçi balası yıq. Həmsi var. Oxudu da həci. Ya Allah, bir də bəy oğlan bizdən məhəllə uşağı istəyib. Allahın köməkliyinə birinci bir də kətçi balası oxuyayım, qardaş. Amma belə də bütün kətçiləri dəvət edəyik. Sonra bir də məhəllə uşağı, axırda da bir də qədəş sizi üçün oxuyacaq da qardaşız. Hələ sizlər üçün yazmışam, amma bir də xahiş edirəm. Böylərdən üzü istəyirəm. Həm yaşlılarımıza əl gəlirəm. Bir dənə Hüseyni alqış deyə gəl. Sesimiz geçsin ey buradan. Can sənə üçün Hüseyin. Öpürəm sən atam. Hüseyin başı qarşıldı. Öpürəm sən. Ya Allah. Gəlsin bir dənə kəndçi balası. Kəndçi balalar için. Həh. Bunlar neti qaritdi ya. Nağarada zahiddir. Qardaş yalnız burda. Gəl görək kəndçi balası. Gəl görək. İş olur 32 her birimizde, 32 herif var ana dilimizde. İş olur 32 her birimizde, 32 herif var ana dilimizde. Bu rəqəm köneden de könedü bizde. Hamımız bir ev olmuşuq kəndçi balasıyıq. Bu rəqəm köneden de könedü bizde. Hamımız bir ev olmuşuq kəndçi balası yox. Kəndçi balası yox, kəndçi balası yox. Biz kənddə doğulmuşuq kəndçi balası yox. Kəndçi balası yox, kəndçi balası yox. Biz kənddə doğulmuşuq kəndçi balası yox. Can sən üçün kəndçi balası bir də alqış elə görək. Ay maşallah, can sənsin ha qəşəng. Toy akşamı beyin sarayına. Ged ora edemin onu iner dövü oyna. Vurulup toy akşamı beyin sarayına. Ged ora edemin onu iner dövü oyna. Sabah bir yerde gedey palas get oyna. Birbirine koşulmuşuk kentsi balası yok. Sabah bir yerde gedey palas get oyna. Birbirine koşul kentçi balası yok. Kentçi balası yok. Kentçi balası yok. Biz kentte doğulmuşuz kentçi balası yok. Kentçi balası yok. Kentçi balası yok. Biz kentte doğulmuşuz kentçi balası yok. Hey kentçi balası bir de sesini görür. Sen sensin. Sen sensin evlatı geçer. Andır abi, ay maşallah, ay can. O da olur senin kalan oğlu, hadi. Sağ ol Ferit, öpürüm seni. Ay maşallah, ay can, ay can. Sen hadi gittin sen. Vetenin her yeri kəndəvəsindən xəbər ol, geç soruş sən hər kəsindən. Vətənin hər yerin kəndəvəsindən xəbər ol, geç soruş sən hər kəsindən. Sifta vur, purofda, maşallah.
maşın sesinden. Ben ölüm yorulmuş ol kenti balası yok. Siftafor burofka maşın sesinden. Ben ölüm yorulmuş ol kenti balası yok. Kenti balası yok, kenti balası yok. Biz kentte doğulmuş ol kenti balası yok. Kenti balası yok, kenti balası yok. Biz kentte doğulmuş ol kenti balası yok. Can sensin, Allah nizamiden bize rahmet edesin. Dağlar oğlu ya, Molla Mehmet Bakılı babası ya. Kardeş yüzde bir daha kentsi babası ya, melekçi için. Hay maşallah. Evet, yani kentsi babası. Balası yok, kenti balası yok. Biz kentte doğulmuş ol kenti balası yok. Kenti balası yok, kenti balası yok. Biz kentte doğulmuş ol kenti balası yok. Eşk olsun kentlerimize, eşk olsun. Atam-